Salam, hər vaxtınız xeyir olsun əziz şagirdlər. Lütfüzadə Riyaziyyat Məntiq Olimpiyadasına aid 2025-ci ildə keçirilən ikinci tur aid testlərin izahını sizlərlə paylaşacağım. Bütün sualları paylaşmağa çalışacağım. Deməli, 2 may tarixində 2026-cı ildə yarım final olacaq. Yarım final hazırlaşan şagirdlər üçün təbii ki, önəmli suallardır. Başlayaq birinci sualdan. Deməli, fərqlə çıxılanın cəmi 60-dır. Birinci azalan çıxılan fərqi qeyd edək. Azalan, çıxılan və fərq. Bizə deyir ki, fərqlə çıxılanın cəmi 60-dır. Bu çıxılan olsun x, bu da fərq olsun. Tutaq ki, y. Bunların cəmi 60-dır. X plus y bərabər də 60. Sonra isə nə verib? Azalan fərqdən 5 dəfə çoxdur. Azalan fərqdən 5 dəfə çoxdur. Fərq y-dirsə, azalan da 5y olsun. O zaman 5 dəfə çoxdursa. Onda gəlin çıxılanı da artıq başqa bir ifadə ilə qeyd edək. Çünki 5y-dən fərqi y çıxsaq, çıxılana 4y qalacaq. Bu şəkildə qeyd edə bilərik. Baxın, yenə də azalan fərqdən 5 dəfə çoxdur. Bu formada qeyd etdim. Onda 4y üstənəsin y, yəni çıxılanla fərqin cəmi 60-dır bizə deyir. Bunların cəmi 60-dırsa, toplasaq 5y bərabərdir 60, y bərabərdir 60-ı 5-ə bölsək 12. Fərq 12-dir. Fərq 12 tapdıq. Çıxılanı tapın deyir. Çıxılan da 4 vurulsun 12 olmalıdır. 4-ü 12-yə vursaq, cavabımız 48 alınır D variantı. Keçirik ikinci suala. Deməli, ABC müxtəlif rəqəmlərdir bizə verib. Yuxarıdakı şərti ödəyən neçə müxtəlif, neçə 3 rəqəmli ABC ədədi var və bu ədədlərin cəmini istəyir bizdən. Ən birinci müxtəlif rəqəmlərdir dediyi üçün burada A-ya ən kiçik, məsələn 0 verək. Deməli, 0 verə bilmirik, daha doğrusu 0 versək 2-yə bölünməz. Ona görə ən kiçik 1 bölmək məcburiyyətindəyik. 1 versək, 1-in üstünə 7 gəlsək 8, 8-i 2-yə bölsəm 4, 2 4-üm 8, burada da 8 alınır. Sonra B-yə 4 versəm, 4-ün üstünə 1 gəlsək 5, 5 3-ə bölünmür. Ona görə A 1 ola bilməz. Sonra keçək A-ya 2 versək, 2 versək ümumiyyətlə olmaz, 2-ün üstünə 7 9, 9 2-yə bölünmür. 3 versək, 3-ün üstünə 7 10, 2-ni 5-ə vursaq 10, burada da 10 alınır. Burada 5 versəm, 5-in üstünə 1 6, 6-nı 3-ə bölsəm C2 alınır. Və həqiqətən də burada alınır. Deməli, ABC ədədimiz oldu. A-nı tapdıq 3, B-ni tapdıq 5, C-ni tapdıq 2. 352 ola bilər. Bu birinci tapdığımız ifadə. 3 rəqəmli ədəd. Keçək növbətinə. Deməli, A-nı 4 götürsək alınmaz. 7, 11, 11 2-yə bölünmür. 5 götürsək, 5-in üstünə 7, 12, 12 2-yə bölsək 6, 6-nın üstünə 1 gəlsək 7, 7 də 3-ə bölünmür, ona görə alınmır. A-nı 6 götürsək alınmaz, 13, 13 2-yə bölünmür. A-nı 7 götürsək 14, 14 2-yə bölünür. Burada da 7 alınır, amma müxtəlif rəqəmlərdə deyir bizə. Olmaz. 8 heç olmaz, tək alınır, tək 2-yə bölünmür. 9 götürsək, 9-un üstə 7, 16, 16-nı 2-yə bölsəm 8, 8-i bura versəm, 8-in üstə 1 gəlsək 9, 9-u 3-ə bölsəm 3. Deməli, A-nı 9 tapdıq, B-ni 8 tapdıq, C-ni də 3 tapdıq. Bunların cəmi. Deməli, 2 müxtəlif rəqəmlə də alındı. Bunların cəmi də toplasaq, 2-in üstünə 3 gəlsək 5, 8-in üstə 5 gəlsək 13, 1 yadda 9-un üstə 3, 12, 1 yadda 13. 1335 C variantı. Bu formada tapırıq. Deməli, keçirik 3-cü suala. Deməli, 4 dostun 20 sualdan ibarət sınağı tamamlama müddəti dəqiqə ilə aşağıda göstərilib. Burada göstərilib. Bəziləri rəqəm əvəzinə hərflərdən istifadə olunub. Yəni, hərf A hərfidir, görürsünüz. İndi bizə nə istəyir? Buna görə sınağı ən qısa müddətdə bitirən şagirdin Fərid olması üçün ən qısa, ən tez Fərid bitirib. Fərid. A-nın yerinə hansı rəqəmlər yazıla bilər? Yəni, burada baxsaq A-nın yerinə 4 yazsaq olmaz. Çünki 15-44, 15-72-dən kiçikdir. Daha tez bu bitirmiş olardı.
Birbaşa cavabı yazaq 7. Yəni buradan asanlıqla görsənir. Çünki fərd daha tez bitiribsə, daha kiçik olmalıdır müddət olaraq. Baxırıq ki 87, 15-87-də bu bitirib, 15-78-də bu bitirib, 15-77-də bu bitirib, 15-72-də daha tez fərd bitirib, ona görə də 7. Bir-bir cavabları verib baxa bilərsiniz, yoxlaya bilərsiniz. Asan sual idi. Keçək 4-cü suala. %10'un onda biri bir ədədin onda birinin mində onu neçədir? Biraz qəribə dilə səslənən sualdır, amma məsələn A ədədi götürsək, A ədədinin %10'u, ədədin hissəsini tapanda həmişə ədədi hissəyə vururuq. %10'u %10. %10'un da onda biri. Vurulsun onda biri. Bərabərdir 1. Bərabərdir 1. İndi ixtisarlarımıza aparaq, burada onlar gedir. Qalır A-nın %1'i bərabərdir 1. Hansı ədədin %1'i 1 alınar? Təbii ki 100'ün. A ədədimiz 100 imiş. Əvvəlki 100'ün %1'i 1 alınar. İndi A ədədimiz 100'dürsə, deyək ki onda həmin ədədin onda birinin 100'ün onda birinin mində onu neçədir? Mində onu neçədir? Bərabərdir. Burada ixtisarlarımızı aparsaq onlar gedər. 100 ilə də 1000 ixtisar geçsə bunlar gedər, sıfırlar. Qalacaq sürətdə 1, məxrəcdə də 10 qaldı. Yəni 1, 10. Onda 1. Cavab bərabərdir 0,1. B variantı. Ədədin hissəsini tapanda ədədi hissəyə vurmaq lazımdır. Bu formada yazdıq. Keçirik 5-ci suala. Deməli, 1, 2, 3, 4, 5 rəqəmlərindən istifadə etməklə müxtəlif 5 rəqəmli bütün ədədlər yazılır. Kiçikdən böyüyə yazarkən 9-cu ədəd hansıdır bizə deyir. Burada 4'ün yazıb, biz alt-alta yazaq. 1, 2, 3, 4, 5. 1, 2, 3, 5, 4. 1, 2, 3 artıq olmur. 1, 2, 4'e keçirik. 1, 2, 4, 3, 5. 1, 2, 4, 5, 3. Sonra 1, 2, 5'e başlayaq. Yəni 12534, 12543. Onlar bitdi. Keçirik. Deməli, daha sonra 12'lər bitdi. 13'lərə keçirik. 13245, 13254, 13000 deməli 300. Artıq 200'dən sonra 300'ə keçirik. 13300. 13200'lər bitdi. Artıq burada 400'lərə keçmək lazım. Çünki 3'dən sonra 2'dən sonra 4 ola bilər. 425. Bizdən 9-cu istəyirdi. 1, 2, 3, 4, 5, 6, 7, 8 və 9-cu. 13425. Kiçikdən böyüyə doğru yazdım və cavab B variantı. Keçirik 6-cı suala. A şəhərindəki əhalinin 1/4 B şəhərinə gedərsə, A şəhərindəki 1/4 B şəhərinə gedərsə, iki şəhərin əhalisi bərabər sayda olar. Sonda bərabər sayda olar. A şəhərinin əhalisi B şəhərinin əhalisindən neçə dəfə çoxdur? Bunu ədəd qoyub fikirləşə bilərik. Məsələn, A şəhərində 80 nəfər varsa, bunun 1/4 B şəhərinə gedirsə, 1/4 nə qədərdir? 80'in 1/4, yəni 4'ə bölüb 1'ə vurmalıyıq. O da 20 alınır. 20'si getsə digər şəhərə, qalacaq 60 nəfər. Burada A şəhərində. Onda burada da 20'sini əlavə etməliyik ki, B şəhərində də 60 olsun. Onda 60'dan 20 çıxırıq, B şəhərində 40 nəfər var imiş ki əvvəl. Buradan 20'sini bura verdik, 60 oldu bu da. İndi əvvəl 80 nəfər A şəhərində var idi, 40 nəfər B şəhərində var idi. Neçə dəfə çoxdur? 2 dəfə. 80'i 40'a bölürük 2 dəfə olaraq 2 dəfə çoxdur. Keçirik 7-ci suala. Deməli, aşağıdakı kvadratlara müəyyən ədədlər yazılacaqdır və yazılacaq hər bir ədəd özünün solunda və üst qonşuda. Ki ədəddən 3 misli olacaq, yəni 3 dəfə çox olacaq. Bura 3x-dırsa, bura x və bura x olmalıdır. Solundan və yuxarıdakı ədəddən 3 dəfə çox olmalıdır. Bütün kvadratların daxilində yazılan ədədlərin cəmi 169 olarsa, A neçədir? Biz bu şərtə uyğun olaraq, bura x versəm,
Aşağıda 3x olmalıdır. Çünki deyir ki, öz yuxarıdakı ədədindən 3 dəfə çox olmalıdır və burada 3x yazmalıyam. Çünki öz solundakı ədəddən 3 dəfə çox olmalıdır. Bu 3x öz solundan 3 dəfə çoxdur. Burada 3-dən 3 dəfə yenə də çox. 9x yazmalıyam. Bu şəkildə. Burada yenə də 9x yazmalıyam. Çünki 9x 3x-dən 3 dəfə çoxdur. 3 misli. Sonra bu 3x-dir, bu 3x-dir. 3 dəfə çox 9x olmalıdır. A. Sonra bura 9-sa, bura 9-sa, bura 3 dəfə çox 27x olmalıdır. Bura 9 və bura 9-sa, bu orta 27x olmalıdır. Və bura 27 və bura 27-sə, burada 3-ə vursaq 81x olmalıdır. Yəni verilən şərtə görə. Çünki hər dəfə öz yuxarıdakı və solundakı ədədin 3 misli o deməkdir ki, 3 dəfə çox olsun. İndi buradakı bütün x-ləri toplayaq. Burada 1x-dir birinci. Yəni x 1x üstə gəlsin. 3x üstə gəlsin. 3x üstə gələk 9x üstə gələk 9x üstə gələk 9x üstə gələk 27x üstə gələk 27x və üstə gələk 81x. Bunların hamısını toplasaq neçə x alınır? Hamısını toplasaq 169x olar. Və hamısını bütün kvadratdan daxil yazan ədədlərin cəmi 169 olar. 169x bərabərdir 169-a. X bərabərdir 1. 169-u 169-a bölünür 1. X 1-dirsə A-nı istəyir. A da burada görürsünüz ki 9x-dən işarət etmişəm. A 9x olmalıdır. 9-u da 1-ə vururuq. A-nın cavab 9 C variantı. Deməli, keçirik 8-ci suala. Deməli, şəkildə səhifə sayıları eyni olan 3 kitab göstərilmişdir. Bu kitabın səhifələrini nömrələmək üçün ümumi 2988 rəqəmdən istifadə olunub. Buna görə kitabların hər biri neçə səhifəlidir? 3 kitab dediyi üçün artıq 3-ə bölək, birini tapaq. 2988-i bölürəm 3-ə. Deməli, bunu 3-ə bölsək, alınacaq bərabərdir 996. Bir kitab üçün 996 rəqəm istifadə olunub. Bir kitab üçün. İndi biz bilirik ki, bir kitabın səhifəsini nömrələyəndə, yəni məsəl üçün 1-dən 9-a kimi 9 rəqəm, bir də 10-dan 99-a kimi də 90 rəqəm. 9 rəqəm burada, 10-dan 99-a kimi də 90 dənə rəqəm var. Və toplayanda 90 da deməli biz burada 2-yə vurmalıyıq. Çünki 90 dənə 2 rəqəmli ədəd var. Alınır 180 rəqəm bölmüşdə. 180 rəqəm. İndi 180 rəqəmlə burada 996 rəqəm var və ondan bir rəqəmli və 2 rəqəmli ədədləri çıxmaq lazımdır. 996-dan çıxıram 189 bərabər qalır. 996-dan 189 çıxanda deməli 807. 807 dənə rəqəmimiz var və 807 rəqəm artıq 3 rəqəmlidir hamısı. Hamısı 3 rəqəmli deyə 3-ə bölürük. 3-ə bölsək alınacaq 269. 269 ədəd 3 rəqəmli ədəd olmalıdır. 269 ədəd. Və biz bilirik ki, 2 rəqəmli və 1 rəqəmli ədədlərin sayı, yəni 1-dən 99-a kimi 99 dənədir. Yəni 99 dənə. Burada 9 dənə idi, burada 90 dənə idi. 99 dənə. 99 dənədə 3 rəqəmli ədədlərində sayı 269 dənədir. 269 gəldik. Toplayanda 8. Deməli, bir yadda 9 saat 15, bir yadda 16, 368. Bu kitabın, hər bir kitabın 368 səhifəli kitabdır. C variantı. Keçirik, deməli, 9-cu suala. Aşağıda ölçüləri 6 metr və 18 metr olan düzbucaqlı formasında bir divar mavi rəngdə boyanacaq. Usta 1 dəqiqədə 3 kvadrat metr sahəni boyaya bilir. Buna görə boyama işi başladıqdan ən az neçə dəqiqə sonra sağdakı mavi rəngli hissəyə boyanmış olar. Biz birinci bunun sahəsini tapaq. Ümumi düzbucaqlının S bərabərdir. A vurulsun B ilə. Yəni 18 vurulsun 6. 6 8-im 48. 6 birim 6. 108 4 yata 108 kvadrat metrdir. Bizim ümumi sahədir, belimlə boş düzbucağının sahəsi. Amma görürsünüz ki, 4-də 3-ü rənglənib. 4-də 3-ü rənglənibsə 108-in 4-də 3-ünü tapaq.
108-i 4-ə bölüb 3-ə vursaq alınacaq. 27 alınır, 108-i 4-ə bölsək. 27-ni də 3-ə vursam alınacaq 81 kvadrat metr. Və yəni bura 81 kvadrat metrdir mavi rəngli hissə. 1 dəqiqədə 3 kvadrat metr sahəni boya bilir. 81 kvadrat metri böləcəm 3-ə. Alınacaq 27. 27 dəqiqədən sonra buranı boya bilər. Cavab C variantı. Keçirik 13 suala. Deməli 5 rəqəmli 24 ABC ədədi verilib və 3-ə 4-ə və 5-ə tam bölünür. Birinci bölünmə əlamətlərini xatırlayaq. 5-ə bölünmə əlamətinə görə sonu, yəni C 0 və 5 ola bilər. Sonu 0 və 5 ola bilər C. 4-ə bölünmə əlamətinə görə son 2 rəqəmi BC 5-ə bölünməlidir. O da daha doğrusu 4-ə bölünməlidir. O da 10 ola bilməz məsələn. 4-ə bölünübsə ümumiyyətlə 5 sildik artıq. Çünki cüt ədəd 4-ə bölünə bilər. Tək ədəd 4-ə bölünmə ehtimalı yoxdur. Yəni qalıqsız. Deməli C 0-dır. C 0-dırsa son 2 rəqəmi də 4-ə bölünməlidir. Məsələn 10 olmaz. 10 4-ə bölünmür. Amma 20 olar, 40 olar, 60 olar, 80 olar. Bu şəkildə bir də 0 olar əslində. Amma rəqəmlərin müxtəlif dediyi üçün biz artıq 0 sildik. 2 ilə 4 var deyə 2 0 sildik, 4 0 sildik. Yəni B-nin yerinə, B və C-nin yerinə yalnız 8 0 və 6 0 ola bilər. Baxın burada A, B, C yazıram və birinci 0 ya da bunları da sileyim. Bura 0 və bura 4, 6 verəcəm. İndi A-nı tapaq. A-nın ala biləcək qiymətləri cəmi istəyir. Birinci 6 0 versəm, rəqəmləri cəmi 2, 4, 6-nın rəqəmləri cəmi eləyəcək 12. 12-nin üstünə A gələndə 4-ə bölünməlidir. Deməli 3-ə bölünməlidir. Daha doğrusu rəqəmləri cəmi 3-ə bölünməlidir. 12-nin üstünə 0 gəlsəm 3-ə bölünər, amma burada bir 0 var deyə artıq ikinci 0 ola bilməz. Rəqəmlər müxtəlifdir. 12-nin üstünə 3 gəlsəm, deməli 3, 6 və 9 gəlsəm. Amma 6 da olmaz. Burada 6 var. 6-nı da siləm. 0 da olmazdı. 0 da var idi. 3 və 9 ola bilər. A-nın yerinə. A bərabərdir 3 və 9. Sonra ikinci variantı fikirləşək. Bura 8 yazacaq. 8 0 variantını. Deməli rəqəmləri cəmi alınır 14. 14-ün üzərinə neçə gəlsəm, hansı rəqəm gəlsəm 3-ə bölünər. 1 gəlsəm bölünər, 4 gəlsəm və 7 gəlsəm. Amma 4 yaza bilməliyik. Burada 4 var. A 4 ola bilməz. 1 ilə 7 ola bilər. Başqa təkrarlanmayıb. 1 və 7-ni buraya yazıram. Rəqəmləri cəmi toplayıram. A deməli 3, 9, 1, 7 cəmi 20 alınır. Bu şəkildə bütün şərtlərə əməl edərək cavab tapmaq olar. Keçirəm 11-ci suala. Deməli, ilk 35 natural ədədin kvadratları soldan sağa doğru şəkildə kimi yazılmışdı. Baxın, 1-in kvadratı 1, 2-nin kvadratı 4, 3-ün kvadratı 9, 4-ün kvadratı 16, 5-in kvadratı 25 və sonunda da 35-in kvadratı 325. Buna görə bu sıralamada soldan 51-ci rəqəm neçə olar? Gəlin biz tamamlayaq. 1, 4, 9, 16, 25, sonra 36, 6-nın kvadratı, 7-nin kvadratı 49, 8-in kvadratı demək 64, 9-un kvadratı 81, 10-un kvadratı 100. Sonra davam edirəm. 11-in kvadratı 121, 12-nin kvadratı 144, 13-ün kvadratı 169, 14-ün kvadratı 100, deməli 96, 15-in kvadratı 225, 16-nın kvadratı 256, 17-nin kvadratı deməli 289, 18-in kvadratı 324, 19-un kvadratı 361, deməli 20-nin kvadratı 400. Gəlin hələ ki buran kimi sayaq görə 51-ci rəqəm tapmışıq yoxsa yox. Sayaq görə neçə rəqəmdən istifadə olunub? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15. 15 buradadır, 15. Burada da 18, 3 sayırıq. 21, 24, 27, 30,
30'un üstünə 3, 33, 36, 39, sonra 42, 45, 45, 48. 48 400'də dayandıq. 48. İndi isə artıq 21'in kvadratını tapmalıyıq. Çünki 51-ci rəqəm istəyir bizdən. Buna kimi 48 qeyd edim. 51'i deməli 20'in kvadratı 400. 21'in kvadratı, baxın, 21'in kvadratı, 21 vursun 21. 1'i 1'ə vursaq, deməli 1, 1'i 2'yə vursaq 2, 2 birim 2, 2, 2'm 4. Alınır 441. 441 artıq baxın 441 və bizdən nə istəyirdi? 49, 50, 51. 51-ci rəqəmi istəyirdi. 51-ci rəqəm 1A variantı. Deməli, növbəti sual. Bizə deyir ki, 12-ci sual. Eyni ölçülü 3 düz bıçaqlı aşağıdakı kimi rənglənərək kəsirlər modelləşdirilib. Daha sonra burada qeyd olunub. Birinci düz bıçaqlının deməli mavi hissə 8'ə 5, kəsir olaraq 8'ə 5 göstərilib. Mavi hissə 8'ə 5-dirsə, qırmızı hissə isə 8'ə 3-dür. Yəni hamısı tamı birləşdirməlidir təbii ki. Sonra ikinci kəsirin qırmızı hissəsi 4'də 1 ilə. Qırmızı 4'də 1-dirsə, mavi hissə 4'də 3 olur. Sonra buna görə 3-cü düz bucaqdakı qırmızı hissə ilə modellənən kəsir aşağıdakılardan hansı ola bilər? Deməli, 3-cü kəsirdə qırmızı hissə ilə modellənən şəkil. Maviləri sildim artıq. Kəsirləri bərabərləşdirirəm. 8'də 1, 8'də 3 və 4'də 2'ni bərabərləşdirmək üçün 2'yə vurmaq lazımdır qırmızında. Alınır 8'də 2. Yəni birinci düz bucaqlıda 8'də 3 qırmızı var. İkinci düz bucaqlıda 8'də 2 qırmızı var. Və üçüncü düz bucaqlı isə burada fikirləşirik ki, baxırıq ki, birincidən kiçik, ikincidən böyükdür. Baxın ortasındadır. Yəni 8'də 2'dən böyük, 8'də 2'dən böyük. X 8'də 3'dən kiçik olmalıdır. Bunu anlamağa çalışırıq. Deməli, hansı ola bilər variantlardan? İndi onu sınayaq. Deməli, A variantını qoysaq 24'də 5'i. 24'də 5'i. Hamısı 24'də olduğu üçün bu 8'də 3 və 8'də 2'ni ən yaxşısı. Məxrəcini 24'də tamamlayaq. Yəni 3'ə vurmaq lazımdır. 3'ə vursaq alınacaq 24'də 6 kiçikdir x, kiçikdir 24'də 9. 24'də 6 və 9'un arasında yalnız 24'də 7 ola bilər. Cavab B variantı. Riyazi məntiqi sual. Keçək 13-cü suala. Bizə verilib ki, düzbucaqlı formasında olan kartonun üst səthində kvadratlar var. Görürsünüz burada. Bu kvadratların 7'də 3'ü sarı rəngə boyanıb. Görün içində kvadrat var. 1, 2, 3, 4, 5. 1, 2, 3, 4, 5, 6, 7. 7, 5'im 35. 35 tane kvadrat var. 35 tane kvadratın 7'də 3'ü sarıdır. 7'yə bölüb 3'ə vursam, deməli, 7'yə bölsəm 5, 5 üçün 15. 15'i sarı olmalıdır. Amma digər tərəfdə neçəsi sarı olduğunu görürük. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 10'u sarıdır. Deməli, bu görünməyən hissədə də 15'dən 10 çıxırıq. 5 sarı olmalıdır. Sualın mənası odur. Cırılan hissədə rəngli neçə kvadrat var? 5A variantı. Keçirik 14-cü suala. X, Y, Z natural ədəddir. Deməli, və X deməli kiçikdir Y-dən və Z-dən kiçikdir. Bizə belə bir şərt verib cəmi 11 olarsa X, Y, Z-in cəmi ən çox neçə ola bilər? Deməli, ən böyük Z olmalıdır. Ən böyük burada Z olmalıdır. Yəni Z. Z-i 9 götürsəm, məsələn 9 fikirləşsək. Sonra Y daha böyük. 9 niyə fikirləşdim? Məsələn 10 fikirləşsəm burada 10. Burada 1 yaratmaq məcburiyyətindəyik. Gəlin hələ bir bununla fikirləşək. Burada 1 olmalıdır. Çünki 11'dən 10 çıxsaq burada 1 qalacaq. 1 olması üçün belə yaza bilərik. Məsələn 9 bölünsün 9. Amma müxtəlif ola bilməz. Belə deyim də eyni ola bilməz. Çünki Y X-dən böyük olmalıdır. 1 olması üçün başqa imkanımız yoxdur artıq. Mütləq rəqəmlər eyni olmalıdır ki 1 olsun. O da alınmır. 9 versəm, digər tərəfə Z9, Y8 ən böyük versəm, 8, 9'un üstünə neçə gəlsək 11 eləyər, 2 gəlsək. Ona görə də burada 4 alınmalıdır. 8'i 4'ə böləndə 2, 9'un üstünə 2 gələndə 11.
Deməli x-imiz 4, y 8, z 9'dur. Bunların cəmi isə 9, 8, 7, 4'ün cəmi alınır 21. Cavab C variantı. Keçirik deməli 15-ci suala. Nişangahda fərqli hissələr fərqli oxlarla qiymətləndirilir. Nuray hər atışda, hər yarışda 3 ox atır və müvafiq olaraq 23 xal, 25 xal və 19 xal toplayır. Nurayın bir atışda qazanacağı maksimum xal neçədir? İndi baxaq. Bu orta yeri mən mavi ilə göstərəcəm hətta. Orta yeri mavi ilə göstərək. Biraz rəngləri qarışmasın deyə. Və yaxud da x, y ilə işarə edək. Orta yer x olsun. X. Ondan sonraki yer y olsun. Ondan sonraki isə z olsun. İndi onda birinci şəkilə baxaq. Birinci şəkildə x-a plus y-ə və z-ə atıb bir dəfə 23 xal toplayıb. Bu z olmasın, z 2'ye oxşayır, ən yaxşısı a olsun. A yazın burada. 23. Sonra ikinci şəkildə isə burada ikinci 2 dəfə bu orta yeri atıb, bir dəfə x atıb, bir dəfə x-a 2 dəfə orta yer, yəni y-yə y götürmüşük. Buranın y aid olmalıdır. 25 xal. Sonra üçüncü şəkildə isə 2 dəfə orta yerə, 2 dəfə yenə y-yə, y-ə və bir dəfə də nəyə atıb? Təbii ki, bu a hissəsini atıb bir dəfə. Bərabərdir 19 xal toplayıb. Birinci biz bunları yazırıq, daha yaxşı başım düşməkdən ötürü. Sonra tənlik kimi bunları qruplaşdırsaq, bir araya toplasaq. Bunu gətirib sağ tərəfdən yazacağım. Səbirli olun, bunu götürək. Deməli, sağ tərəfdən bir tərəfdən yazım. Baxın burada. Bunları toplasaq, birlikdə alt-alta. Burada nə var? X, A var. X üstə gələnsin A. Üstə gələnsin 4 dənə Y. 4Y bərabərdir. Burada da 25'in üstünə 19 gəlsək, alınacaq 4. Burada da 2 üstə 1 gəlsək 14, 2 üstə 1 gəlsək 3, 44. Deməli, x, a və 4y cəmi 44. Baxın, gətirim indi buradan yazım. Biz fikir versək, burada y ilə a-nın yerini dəyişsək, yenə də x, a var, x, a-lar gedir və 4y, burada da y. Və fərqi nə qədərdir? 23 və 44. Bir dənə fikir versək, biz aşağıdakı ifadədən yuxarıdakı ifadəni çıxsaq nə alınır? Deməli, alt-alta çıxırıq. Bunlar gedir, x-lar yox olur, a-lar yox olur. 4y çıxsaq qalacaq 3y bərabərdir. 44-dən də 23 çıxsaq qalacaq 1, 21. Sonra 21'i 3'ə bölsək y bərabərdir 7. Y 7'dir. Ortadakı. Gəlin ortaya 7 yazım. Sonra y 7'dirsə gətirib yerinə qoyub cavab tapmaq olar. Deməli, y 7'dir. Burada 7, 7. Burada da 7, 7 versəm. 7'nin üstünə 7, 14. 19'dan 14 çıxsam, a-ya 5 qalır. A 5 olur. Yəni bura. Və burada da 25'dən 14 çıxsam, 25'dən 14 çıxsam, qalacaq 11. X-də 11 olmalıdır. X-də 11, ortalar 11. Bizə nə istəyir? Nurayın deməli bir atışda qazanacağı maksimum xal. Ən çox 11 ata bilər, o da B variantı. Keçirik növbəti suala, 16-cı sual. Deməli, gündəlik həyatda istifadə etdiyimiz liftlərin müəyyən yük götürmə qabiliyyəti vardır. Bu liftin yük götürmə qabiliyyəti. Liftə yüklənən yükün miqdarı və ya minən insanlarda bir belində çəkidir, yəni hansı bir çəkisi var. Cəmi bu tutuma bərabər olarsa, deməli, lift tam dolmuş sayılır. Yəni, burada nə qədər adam varsa dolursa, beynimdə tutaq ki, lift 80 kg-dır. 80 kg-lıq adam da olsa, lift tam dolmuş sayılacaq. Aşağıda liftə minmək üçün gözləyən 5 nəfər var. Bu insanların kütləsi lifti daşıya biləcəyi maksimum yükün miqdarı hansı hissəsi olduğunu verilmişdir. Buna görə lifti gözləyənlərin hansı 4'ü liftə minərsə, lift tam dolmuş olar. Lift tam dolmuş olar, hansı 4'ü minsə.
Deməli, buradakı adamların hamısını toplayaq, yəni çəkilərini hissə olaraq 12-də 1, üstə gələk 12-də 5, daha sonra üstə gələk 18-də 1, üstə gələk 36-da 1, üstə gələk 9-da 4. Bunların hamısını niyə toplayıram? Hamısını toplayıb birdən çıxsam artıq olan adamı tapa bilərik. Deməli, bizdən nə istəyir? Bizdən istəyir ki, bu liftə gözləyənlərin hansı 4-ü liftə minsə, lift tam dolmuş olar. Yəni birini çıxmaq lazımdır, digər 4-ü tam dolduracaq. Baxaq, 12-də 1, 18-də 1, nə bilim, burada 36-da 1 və 9-da 4 var. Ortaq məxrəc, yəni hər hamısına bölünən ədəd 36-dır. Ona görə 12-ni 3-ə vursaq, məxrəcləri eyniləşdirək. 18-i 2-yə vursaq, 36 edir. 9-u da 4-ə vursaq, 36 edir. Bunların hamısını toplasam, bərabərdir, məxrəc 36-dır. Burada 3 var, üstə gələk 15, üstə gələk burada 2, burada 1, burada da 16. Deməli, 36-da bərabərdir. 36-da toplasam 3 üstə 5, 18, 18 üstə 2, 20, 20 üstünə 1 gəlsək 21, 21 üstə 16 gələndə 37. 36-da 37 alındı. Yəni 1 tam 36-da 37 nə deməkdir? 1 tam 36-da 1'dir. Uşaqlar, deməli burada 36-da 1 qədər artıq var. Əslində tam olmalıdır. 36-da 1 qədər artıqlıq varsa, bu artıq əntiqə 36-da 1'dir. Bu minməsə də digər 4'ü minsə, deməli lift tam dolar. Deməli, əntiqədən başqa Bahar, Səməd, Nərgiz, Fərrux. Əntiqə olmamalıdır cavablarda. Əntiqə olmamalıdır. Cavab B variantı olacaq. Niyə görə? Baxın, yenə də əntiqə 36-da 1'i çıxaq. İstəyirsinizsə, baxın. 36-da 1'i buradan çıxsaydım, bunları toplasaydıq, bərabər alınacaqdı 36-da 36. Yəni tam 36-da 36 1 deməkdir. Yəni tam dolmuş olacaqdı. Yəni 36-da 1 artıqlıq etdi. Keçirik növbəti suala. 17-ci sual. Verilmiş düzbucaqlıda rəngli olmayan sahə, yəni ağ sahə, mavi sahə neçə faiz böyükdür? Biz birinci sahələrini tapaq. Deməli, burada düzbucaqlı üçbucaq görürsünüz. Düzbucaqlı üçbucaq. Düzbucaqlı üçbucağın sahəsinin S bərabərdir. Katetlərini bir-birinə vurub bölmək lazımdır 2-yə. 6-nı 5-ə vurmaq lazımdır. 30, 30'u 2'ye bölsəm alınacaq 15 kvadrat santimetr. Ağ hissənin sahəsini necə taparam? Ümumi düzbucağının sahəsi bu rəngli hissədir. S düzbucaqlı bərabərdir. 6-nı 15'ə vuraram. Yəni ümumi düzbucağının sahəsi. 6 vurulsun. Deməli 15 bərabərdir. 6 5'im 30. 6 birim 6 90 kvadrat santimetr. S ağ yazıram. Ağ rəngli yer. Yəni bura ağ hissə. Sahəsi də bərabərdir. 90-dan ümumi hissədən 15'i çıxıram. Yəni ümumi 90'dır sahəsi. Rəngli hissə 15'dir. Çıxırıq. 90 çıxılsın 15. Bərabərdir. Alınır 75 kvadrat santimetr. Bu şəkildə. Deməli, indi ağ hissə, deməli rəngli hissə oldu 15. Burada oldu 75 kvadrat santimetr. Bizdən nə istəyir? Kvadrat santimetr, bu da kvadrat santimetr. Bizdən nə istəyir? Rəngli olmayan sahə. Rəngli sahədən neçə faiz böyükdür? Deməli, neçə faiz böyükdür? Bu suallara belə edirik. Deməli, məxrəcdə əvvəlki, yəni 15'i saxlayırıq. Sürətdə isə 75 çıxılsın 15, yəni nə qədər böyükdür? 75 çıxılsın 15 vurulsun 100%. O da bərabərdir 15'də 75'dən 15 çıxsaq 60 vurulsun 100%. İxtisar geçsə 60 ilə 15 ixtisar 2'də 15'ə bölünür. 1, 4, 4'də 100'ə vuranda 400%. Cavab C variantı alınır. Keçirik növbəti 18-ci suala. Aşağıda şəkildə dairənin içində birdən böyük natural ədədlər yazılacaq. Birdən böyük olmalıdır. Birdən böyük. Üstdəki hər dairəyə, deməli, altdakı bitişik 2 dairənin hasili yazılır. Məsələn, bura 15-dirsə, tutaq ki, bura 3 və 5 olmalıdır. Hasili yuxarıdakı dairəyə qeyd olunmalıdır. Buna görə ən üstdəki dairədə hansı ədəd yazıla bilər?
Birdən böyük dediyi üçün ən aşağı məsələn 2, 3, 4 kimi fikirləşirəm ən birinci. Birdən böyük dediyi üçün 2 3 6. 6'nı da vursaq, burada da 3, baxın 2'ni 3'e vurdum 6. 3'ü 4'e vursam 12. 12'ni 6'ya vursam 72. Yox da cavablarda. Deməli başqa variant fikirləşək. Burada 2 3 5 düşünək bu dəfə. 2 3 6. 6'nı burada da 3 5'im 15. 15'i 6'ya vursam 90. Buna görə ən üsttəki dairədə aşağıdakilərdən hansı ola bilər? 90 ola bilər. Yəni ikinci dəfə sınadıq və gördük ki, cavab alınır. Digərlərini sınamağa ehtiyac yoxdur. Keçirik 19-cu suala. Deməli, qırmızı içindəki ədəd ən yaxın 100-yə qədər yuvarlaqlaşdırılır. Sarı şarın içərisindəki olan ədədlər onluğa qədər yuvarlaqlaşdırılır, sonra yazılır. Buradakı misalın cavabını tapaq. Deməli, asan suala oxşuyur. Başlayaq. 1524'ü birinci 100'lüyə qədər yuvarlaqlaşdıranda olur 1500. 1500'ü sonra 4'e bölə bilərik artıq. 4'e bölsək, deməli 1500'ü birinci işimiz burada 4'e bölməkdir. Alınır 375. 375 bura yazdım, amma neçə üstünə deməli ən yaxın onluğa qədər yuvarlaqlaşmalıdır. Onluğa qədər olacaq 380. 380 alındı. Bunu onluğa qədər yuvarlaqlaşdırsaq. Sonra üzərinə 34 gəlməliyəm. 380 üzərinə 34 gəlsəm, alınacaq 414. 414'ü yazıram, amma ən yaxın onluğa qədər yuvarlaqlaşmalıdır. O da yuvarlaqlaşanda eləyir 410. 410'u sonra bölməliyəm 5'ə. 410 bölürəm 5'ə, alınır 82. 82 yazıram bura, amma onluğa qədər yuvarlaqlaşdırıram yenə. 82 onluğa qədər yuvarlaqlaşdırsaq, alınacaq 80. 80'ə də vurmalıyam 8'ə. 80 vurulsun 8 bərabərdir 6400. 640 daha doğrusu. 640 bura yazıram, amma 100'lüyə qədər yuvarlaqlaşdırmalıyıq sonuncunu. 640'ı 100'lüyə qədər yuvarlaqlaşdırsaq, alınacaq 600. Cavab C variantı. Keçirik 20-ci suala. Deməli, 1-dən 9'a qədər rəqəmlər olan bütün natural ədədlər 1-dən 9'a qədər. 1 və 9 daxil. Hər biri dairənin içində bir ədəd olacaq. Şəkildəki kimi yerləşdiriləcək. Oxun deməli çıxdığı dairədəki ədəd yanındakı əməl tətbiq olunacaq. Əməl nəticəsində oxun göstərdiyi dairənin içinə yazılacaq. Buna görə ABC-ni tapın. 1-dən 9'a kimi rəqəmləri buraya yazıram. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Biz birinci bilirik ki, burada nəyə fikirləşə bilərik? 3'ə bölünən ədədlər olmalıdır. Baxın burada. Burada 3'ə bölünən ədəd isə 1 olmaz, 2 olmaz, 4 olmaz, 5 olmaz, 7 olmaz, 8 olmaz. Yəni 3, 6 və 9 ola bilər. Gəlin 9'u sınayaq. Burada ən böyüyü. Məncə daha böyüyünü sınasaq daha yaxşı alınır. 9'u 3'ə bölsəm alınacaq 3. 3'dən 2 çıxsam, 3'dən 2 çıxsam alınacaq 1. Bunu tutaq ki, belə tamamladıq. Gəlin bunları silim. 9'u tapdıq, 3'ü tapdıq və 1'i tapdıq. İndi keçirəm digər yerə. Başqa hansını necə sınaya bilərik, onu fikirləşək. Burada 4'ə vurmaq lazımdır. Deməli 9 buraya yazmışdıq. Sonra 3'ə bölsək 3. 3'dən 2 çıxansaq 1. Deməli burada hansı rəqəm yaza bilərik? 2. 2 4'üm 8. Tutaq ki, fikirləşək. 8'dən 3 çıxsaq 5 alınır bura. 2. Deməli 8 və 5 getdi burada. Qaldı 7, 6, 4. Burada görə hansı uyğundur? Məsələn 4'ün üstünə 3 gəlsək 7, 7'dən 1 çıxsaq 6. Bəli, uyğunlaşır burada hamısı. Deməli 6, 5, 1. ABC-nin cəmi alınır 12C variantı. Keçirik növbəti suala. 21-ci sual. Deməli bu sualda bağçada 4 ləçəkli 4x yazımıra və 2 ləçəkli 2x olmaqla ümumilikdə 1200 ədəd gül var. Onda bərabər yazıram 1200. Toplasam 6x. 6x bərabərdir 1200-dürsə əgər x bərabərdir 1206'ya bölsəm 200. 1200'ü deməli 6'ya böldüm 200. Onda 200'ü 2'ye vursam 400 dənə 2 ləçəkli 4'ü 200'ə vursam 800 dənə də
Deməli verdiyimdə ümumilikdə 4 ləçəkli gül var. Yox, burada deməli bağçada 4 ləçəkli və 2 ləçəkli olmaqla ümumilikdə 1200 ədəd gül var. Ləçəklərin sayı yox, güllərin sayı verilib. Biz burada bunu məncə səhv yazdıq. Yenidən baxaq. Bəli, burada qeyd edib güllərin 650-si 4 ləçəklidir. Deməli 4 ləçəkli 650 gül var. 2 ləçəkli neçə dənə gül ola bilər? Təbii ki biz 1200-dən çıxmalıyıq 650-ni. Oradan tapacağıq ki neçə dənə 2 ləçəkli gül var. Bu da çıxsaq 550 alınır. Yazıram 550 dənə də 2 ləçəkli gül var. Sonra bunu silirəm. Sonra başqa güllərin deməli 530-u sarı rəngdədir. 280 qırmızı gül isə 4 ləçəkli deyil, bizə deyir. Güllərin 530-u sarı rəngdədir. 530 gül sarıdır. Sonra 280 qırmızı gül isə 4 ləçəkli deyil. 280 deməli burada artıq digər güllər, qırmızı gülləri tapmaq üçün yenə 1200-dən çıxırıq 530-u, qırmızı güllərin sayını tapmaq üçün 0, 7, 6, 670 ədəddə 670 ədəd gül qırmızı olmalıdır. Bunu qeyd edək, qırmızı. Sonra bunu da silim. Bu şərtdə 280 qırmızı gül 4 ləçəkli deyil, yəni 2 ləçəkli olmalıdır 280 qırmızı. Ona görə də 550-dən çıxırıq 280. Deməli bu qırmızıdırsa, qırmızı. 550-dən 280 çıxsaq qalacaq neçə? 270 sarı 2 ləçəkli güllərin sayı. Sonra bizə nə deyir? Bizə deyir ki 4 ləçəkli sarı güllərin sayı neçə olar? 4 ləçəkli sarı güllərin sayı. Sarı güllərin sayı ümumilikdə 530 dənə idi. Və buradan da 270 tapmışdıq. Ona görə də 530-dan ümumi sarı rəngdə 530 dənə gül var idi. 2 ləçəkli 270 dənə də çıxaq. Cavabı tapaq 0, 6, 2. 260 dənə də sarı rəngdə 4 ləçəkli gül var. Cavab B variantı. Deməli, keçirik növbəti suala. Biraz sözlər olaraq qarışıqdır bu sual, amma anlayandan sonra əslində asan sualdır. 22-ci sual. Deməli, 22-ci sualda ABC müxtəlif rəqəmlərdir və bu cəmdən sonra kvadratlarını istəyir. Birbaşa yazacağım, yəni uzun-uzadı yazmayacağım. A6 olmalıdır burada. A6 olsa, B7 olsa, deməli 6-ın üstünə 7, 13, 13-ün üstünə neçə gəlsəm, sonra 6 ilə qutarar, onu fikirləşirik. 13-ün üstünə 4 gəlsəm, burada 13-ün üstünə 4 gəlsəm 17 alınar. 17 alınsa burada B17, bəli, baxın B7 olmalıdır. 17 alındı. Sonra A-nı 6 sınasam, 6-ın üstünə 7 gəlsəm, 6-ın üstünə 7 gəlsəm 13, 13. Bir yadda 14. Baxın, bir yadda 14, C4 idi. Sonra A6'dır, bir yadda 14 idi, bir yadda 7, B7. Deməli şərtlər uyğunlaşır. 6-nın üstünə 67 və 674 gəlsək 747 alınır. ABC müxtəlif rəqəmlərdir deyirdi. A6-dır, 6-nın kvadratı 36, B isə 7-dir, 7-nin kvadratı 49, üstə gələk C. C isə 4-dür, 4-ün kvadratı deməli 16. 36, 49 və 16-nı toplasaq isə cavab alınır 101 C variantı. Keçirik 23-cü suala. Deməli burada fikir versək 236 var. 236 hansı ədədlərin hasilindən yarana bilər? Yəni 236-nın bütün bölənlərini tapmalıyıq. 236-nın bölənlərini yazsaq, məsələn 236 1-ə bölünür. Deməli 1-ə bölünəndə özü alınır 236. Sonra 236-nı 2-yə bölsək neçə alınır? Deməli 118 bu formada yazıram. 236 sonra 3-ə bölünmür. 4-ə bölsək 59 alınır. Başqa neysə bölsək olmaz. Deməli uşaqlar fikir versək burada 2 rəqəmli yalnız 59 var. 59
Baxın 59 buraya yazsam. Burada da 4 yazsam 4'ü 9'um 36. 4 5'im 20. 3 yatdı 236. Bircə dənə rəqəm qaldı. O da bura. Bizdə burada 7 yazsam. Məsələn bizə nə istəyir? Birinci vuruq və ikinci vuruqda neçə var çoxdur. Bəli. 9'u nəyə vursaq sonra 3 ilə bitər? 7'yə vursaq 7 9'um 63. 6 yatda. Baxın 7 9'um 63. 6 yatda 7 5'im 35. 35 6 yatda 41. Bunun çox da önəmi yoxdur bizim üçün artıq. Biz artıq tapdıq ki 59 və 47'dir. 59 və 47 olsa birinci vuruq və ikinci vuruq. Deməli fərqi nə qədər alınır? 12. Cavab B variantı. İpucu 236'nın bölənlərini tapmaq idi. Keçirik 24-cü suala. Deməli ardıcıl ədədlər müəyyən qaydaya əsasən 3 bucağın içində yazılır və buna görə 3023-cü ədəd hansı sətirdə yer alır? Uşaqlar, birinci fikir versəz, birinci sətirdə 1 var. İkinci sətrin sonunda 4, yəni 2'nin kvadratıdır. Birinci sətrin sonunda 1'in kvadratıdır. Üçüncü sətrin sonunda 3'ün kvadratıdır. İndi bu ədəd də, bu ədəd deməli hansı sətirdə olacaqsa onun kvadratı olmalıdır o sətirdə. Bax belə davam etdirsəm bu şəkildə. Davam etdirsəm burada ədədlər yazsaq 10, 11, 12, 13, 14. İndi mən daha yaxşı çəkməli idim burada. Bir dənə baxaq görə daha yaxşı çəkə bilərəmmi? Burada 10, 11, 12, 13, 14, 15, 16. Baxın 16. 4-cü sətirdə də 4'ün kvadratı 4-cü sətirdə 4'ün kvadratı olmalıdır. Ona görə biz 3023 ədədi təxmini neçənin kvadratına yaxındır, neçənin kvadratından böyükdür onu fikirləşməliyik. O sətirdə yer alacaq. Məsələn 20'ni 20'yə vursaq, tutaq ki 400 alınır. İndi daha böyük 3000 minlərə qalxmalıyıq biz. Elə ki 30-30'a vursaq neçə alınır? 900 alınır. 3000'lərə qalxmalıyıq. Məsələn 50'ni 50'yə vursaq alınacaq neçə? 25.000. Yəni 25.000-dən belə deyim də daha yuxarıda bir yerdə olmalıdır. Bizdə. Sonra fikirləşsək burada 50'ni 50'yə vuranda neçə alınır? 25.000. Bundan sonraki ədədləri 3000'ə daha yaxın olsun. Məsələn 53'ə vursaq, tutaq ki, gəlin vuraq burada. 53 vursun 53'dən görək böyükdürmü? 3'üm 9, 3 5'im 15. Deməli, burada hətta cavablarda uyğun cavablara baxaq. Gəlin 54'ə vuraq. 53 yoxdur heç cavablarda. 54'ə fikirləşək. 54'ü 54'ə vursaq. Deməli 4 4'üm 16. Bir yatda 4 5'im 20. Bir yatda deməli 21. 5 4'üm burada alınır deməli 20 0. 2 yatda 5 5'im 25 27. Toplayanda 6 1 9 2 2916 55'i sınayaq. 55'e vuran neçə alınır? 55 5 5'im 25. 5 5'im 25 27. Yenə də bu formada toplasaq 5, 7 ise 5 gəlsə 12, 7 ise 2 gəlsək 9, deməli 1 yatda 10, 3025. Burada baxaq. Deməli 3023 ədədi, baxın 3023 ədədi 3025'dən daha kiçikdir. 3025'dən daha kiçikdir. Yəni 55'in kvadratından daha kiçikdirsə, məsələn 16'nın kvadratından daha kiçik ədəd, məsələn 15 burada yerləşir, nə bilim 14 burada yerləşir. Bizdə 55'in kvadratı 3000, məsələn bax burada 55 olacaq, 55'in kvadratı çünki neçə edir? 3025 edir. Bu da təxmini burada olacaq, o 3023 ədədi. Yəni hansı sətirdə yer alacaq? 55-ci sətirdə yer alacaq. Cavab B variantı belə bir məntiqi sual idi, kvadrata aid. Keçirik son sual. 25-ci sual. Riyaziyyat müəllimi özünün sağ əlinin barmaqlarına şəkildə kimi rəqəmlər yazılıb. Sonra o birini bağlayır və digər barmaqda yazılan rəqəmlərin cəmi, deməli, digər rəqəmlərin ən böyük və ən kiçik dörd rəqəmli natural ədədləri tapıb toplayır, toplamağı tapşırır. Müəllim baş barmağını bağlayanda, məsələn 0'ı bağlayanda bu iki ədədin cəmi 8888 olaraq tapılır. Bəli, 0'ı bağlasaq 7 5 3 1 alınır. Ən kiçikdə 1 3.
5, 7 alınır. Və həqiqətən də cəmi 8, 8, 8, 8 alınır. Yəni 0-ı bağlasaq baş barmağını. Buna görə müəllim hər hansı bir barmağını bağlayanda şagirddən tapa biləcəyi ən böyük nəticə hansı olar? Bu birinci işimiz. İkinci işimiz məsələn 5-i bağlasaq. 5-i bağlasaq ən böyük ədəd alınacaq 7, 3, 1, 0. Ən kiçik ədəd 1, 0, 3, 7. Toplasaq cəm alınacaq 7, 4, 3, 8. Belə cavab yoxdur. Deməli 3-ü bağlasaq. 3-ü bağlasaq alınacaq ən böyük 7, 5, 1, 0. Ən kiçik 1, 0. Deməli 5, 7. Toplasaq alınacaq 7, 6, 5, 8. Belə də bir cavab yoxdur. 1-i bağlasaq görək necə alınır. 1-i bağlasaq ən böyük alınacaq 7, 5. Deməli 7, 5, 3, 7, 5, 3, 0. Ən kiçikdə 3, 0, 5, 7. Bunlar toplasaq alınacaq 7, 8, 5, 10, 10.587. Artıq 7-ni bağlamağa ehtiyac yoxdur. 7-ni bağlasaq daha kiçik alınır. Bizə ən böyük cavab istəyirdi. Ən böyük nəticə hansı olar? O da alınır 10.587, yəni B variantı. Bu da sonuncu sualın izahı. Keçən ilin yarım finalına düşən, ikinci mərhələsinə düşən suallardır. Yəni bu ildə gedən hər bir uşağa uğurlar arzu edirəm. Yəni bu sualların hamısının izahına baxmışsınızsa artıq bir şeylər öyrənmişsiniz. Sağ olun, növbəti videolarda görüşənə dək videonu paylaşıb, deməli bəyənib paylaşmağı unutmayın. Sağ olun.